بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين. أما بعد، birinci sual odur ki, kardeş soruşur ki, bir kardeş maşın sürmek için prava ihtiyacı var. Ailesi için, yani ailesini harası aparsın, getirsin, yəqin ki bunu qəst edir. Ve bu kardeş okumadan pravanı pulla alabilir mi? Təbii ki, qardaşlar, biz bu barədə elm əhli belə cavab verir ki, bu qəti şəkil olmaz. Rüşvətlə, pulla haqqın olmadığı şeyi ala bilməzsən. Əgər qanun bunu bu bilənlər tərəfindən təyin olubsa ki, bu pravanı sadəcə bunu oxuyub, bu məlumatı bildikdən sonra sən nail ola bilərsən, ona görə sən ona nail olmadan pul verib ala bilməzsən. Allah bilir doğrusunu. Qardaş həmsinin soruşur ki, yetimlər namaz qılmırsa, ona fitrə zəkatı düşür. Yəqin ki, burada yetim kəlməsinin anlayışında biraz xələl var. Çünki yetim həddi buluğa çatandan sonra insan yetim sayılmır. Yəni, ona namaz vacib olduqdan sonra o insan yetim sayılmır. Yetimlik dərəcəsi həddi buluğa çatana kimidir. İnsan həddi buluğa çatdısa, o insan artıq yetim sayılmır. Qaldı, əgər o insan həddi buluğa çatmıbsa, kiçikdirsə, o kasıbdursa, ona vermək olar fitr zəkatını. Qardaş həmçin soruşur ki, bir uşağın atası anasını boşayıb. Yəqin belə də sual. Atası anasını boşayıb. Uşağı internata veriblər. Yetim sayılır. Xeyr, bu uşaq yetim sayılmır. Madəm ki, uşağın atası, anası həyatdadır, o uşaq yetim sayılmır. Amma zərəli yoxdur ki, əgər bir ona baxmırlarsa, uşaq arada qalıbsa, sən hər hörmət, hər mal, hər mülk, hər sənin üçün sədaqə və xeyir sayılır. Qardaş soruşur ki, biz iş yerində olduğumuz zaman əzan vermiş oluruq deyir namaz vaxtı. Bir qardaş var ki, gəlir, o da gəlir və əzan verir, və sonra bizimlə namaz vurur. Və biz ona deyirik ki, biz əzan vermişik, deyir ki, bu sizə aiddir, bu sizin əzanınızdır. Və elə bil ki, hər ənin özünün əzanı olduğunu etiqad edir. Onda belə gəlir ki, əgər bir məsciddə 1000 adam namaz qılırsa, onda 1000 dəfə əzan olunmalıdır məsciddə. Onda belə gəlir ki, subhanallah, yəni Məkkə Mədinədə ancaq cəmaatın işi gücü əzan verməklə məşğul olmaq. Təbii ki, bu doğru fikir deyil, bu ancaq bunun səbəbi cahillikdir. Əsas məqsəd odur ki, əzanda əsas məqsəd odur ki, namazın vaxtı, girdiyi vaxt elan olunsun. Əsas məqsəd budur. Ona görə elm əhli deyir ki, hansı yerə əzan çatırsa, o eşidilən yerlərin heç birinə əzan vermələri lazım deyil. O bir əzanla kifayətlənmək olar. Qaldı o qardaşa siz tövsiyə edin ki, bu etdiyi əməl qəti şəkildə İslama zidd olan əməllərdəndir və bidətdir. Və hər bidət də zəlalətdir və bu əməlinə görə tövbə etsin və tövbəsini çalışsın, qəti şəkildə gecikdirməsin. Və bir dəfə olunan əzan bir namazı qılmaq üçün kifayətdir. Və o eşitsə də, eşitməsə də təbii ki. Qardaş həmçinin soruşur ki, faiz verilən banklarda proqramist işləmək olar. Təbii ki, bunun cavabı açıq aydındır. Faiz olan, riba olan banklarda heç sən süpürgəçid işləyə bilməzsən, qəti şəkildə. Çünki Allah-u Teala Quran-ı Kerimdə buyurur, وَلَا تَعَوَنُوا عَلَى الْاِثْمِ وَالْعُدْوَانِ Siz günah və fisal bir və təqva və siz xeyir işlərdə və təqvaya yardım olan işlərdə birləşin. Və ona görə qəti şəkildə olmaz. Qardaş soruşur ki, bir hədis eşitmişəm, amma isnadını bilmirəm. Ahirət günü Allah müsəlmanların günahlarını Yahudi və Xristiyanların boynuna qoyacaq. Belə bir hədis eşitməmişəm, qardaşım. Bu da mənim yəni, ilk dəfə eşitdiyim bir hədisdir. Təbii ki, bu hədisin nası Quran-ı Kerimə və hədislərə ziddir. Və ona görə bir hədis Quran-ı Kerimə zahirən və hədislərə zidd olarsa, onun zəif olma əlamətlərindədir. Qardaş soruşur ki, bu boşanmaqla ilgili bir sualdır. Əgər bir kişi zövcəsini boşadı və zövcəsindən uşaqları var. O qadın öz uşaqlarını ziyarət edə bilərmi, bilməzmi? Burada sualdan belə başa düşürəm ki, uşaqlar atasının yanında qalıb, yəni bir kişi zövcəsini boşayıb və zövcə qadın evi tərk eləyib. Və həmin qadın gəlib uşaqlarını ərinin evində ziyarət edə bilər, bilməz. Təbii ki, burada bir neçə hal var. Birincisi bu, boşamağın halları var. Birincisi odur ki, əgər üçüncü dəfə boşanıbsa, artıq bu ayrılma boşanması sayılır.
O qadın ərinə əcnəbi hesab olunur. O qadın ərinə əcnəbi hesab olunur. Çünki boşana bilər, boşanma hal ola bilər ki, qaytarma boşanması olsun. O da birinci, ikinci boşanma olur. Misal üçün, kişi əgər qadına talaq deyibsə, səni boşadım kəlməsini tələffüz edibsə, o qadının haqqı var ərinin evində durmağa. 3 dəfə aybaşı olub təmizlənənə kimi. O talaq olunan gün ayır. 3 dəfə aybaşı olub təmizlənənə kimi. 3-ün sonra o qadın artıq birinci ərindən ayrılmış hesab olunur və ona əcnəbi hesab olunur. Əgər bu 3 dəfə aybaşı olub təmizlənən müddətdə əri onu təkrar olaraq qaytarmazsa. Əgər qaytararsa, təbii ki, bu müddətdə qaytararsa onu nə nikah lazım deyil, nə də mehir lazım deyil. Və bu müddətdə qadın o ərindən eyni zamanda örtülməsi və başqa bir otaqda qalması, yəni ki, lazım gətirmir. Və əksinə qadın bəzənib düzənə bilər, ərini rəğbətləndirici şəkildə ki, hətta onu qaytarsın deyə. Bu, 3 dəfə aybaşı olub təmizlənən müddətdir. Əgər bu müddət keçərsə, 3 ay ərzində kişi arvadını qaytarmazsa, yəni 3-cü dəfə qadın aybaşı təmizləndikdən sonraya kimi təmizləndisə, artıq qadın rəsmən kişidən ayrılmalıdır. Və o kişiyə əcnəbi hesab olunur. Və bu haldan sonra kişi onu qaytarmaq istəsə, ancaq kəbin kəsməlidir yenidən və mehir verməlidir və eyni zamanda yeni evlilik üçün lazım olan şərtlər və rükunlar həmin məsələdə olmalıdır. Və eyni zamanda bu boşanma ilə ilgili iki məsələ də var. Onlar da biri boşana bilər. Ümumi danışıram ki, yəni sənin sualın çox geniş idi. Ona görə qısa məlumat belədir. İkinci halda boşanan insan ola bilsin, aybaşı olan insanlardan deyir. Onda onu eləməlidir. Yaşı balacadır ya da yaşı həddindən artıq ötüb. Yəni aybaşı olmur bu insan. Və bu hallarda o üç yenə rəsmən boşanmış hesab olunur. Deməli, bu hallarda qadın əgər 3 ay ərzində boşandıqdan sonra birinci, ikinci boşanmaqdırsa, 3 ay ərinin himayəsində qalmış olur və istədiyi kimi girib çıxa bilər və oturub deyib gülə bilər. Lakin əgər birinci, ikinci talaqda 3 ay ərzində 3 dəfə aybaşı olub təmizlənən müddətində ər onu qaytarmamış olarsa və sonra onunla boşanmış olarsa və yaxud üçüncü talaqdan sonra olarsa artıq ərin sənin üçün əcnəbi sayılır və o qadın mütləq o uşaqlarını gedib gördükdə əri ilə xəlvətdə olmamalıdır qəti şəkildə və yaxud getdiyi zaman yanında məhrəm olmalıdır. Necə əcnəbi adam o şəkildə və bu cür olsa uşaqlarını ziyarət etməkdə heç bir problem və təhlükə yoxdur. Doğrusunu Allah təala bilir. Həmçinin qardaş soruşur ki, boşanmış qadın dul sayılır. Xeyr, boşanmış qadın boşanmış hesab olunur, dul sayılır.